Bəs pivot table nədir? Hansı üstünlükləri var? Necə formalaşır? İndi ona bax. Yazılı pivot table xam məlumatlarınızı asanlıqla ümumiləşdirməyə və süzgəcdən keçirməyə və analiz etməyə imkan verir. Bu nədir? Xam məlumat deyəndə ümumiyyətlə nə nəzərdə tutulur? Xam məlumat baxın budur. Analiz edilməmiş məlumat. Yəni bu məlumatım mənim hal-hazırda xamdır. Xam nəyə görə? Mən ilkin olaraq bura baxmaqla mənə lazım olan qərarı qəbul etməyim üçün əlimdə məlumat yoxdur. Yəni, mən bu məlumatı analiz etməliyəm, burada yazıldığı kimi, süzgəcdən keçirməliyəm ki, mənə lazım olacaq şəkilə çevirim və həmin formadan özüm üçün qərar qəbul edəcək bir data, yəni məlumat çıxarım. Bu, mənim pivot table-ımın əsas, belə deyək də, funksionallığıdır. Gəldi indi nəyə? Pivot table-ın nə kimi üstünlükləri var? Birinci üstünlüyü nədir? Cüzdür. Baxın, yazılıb böyük məlumatlarınız barədə əsas suallara cavab verir. Yəni, söhbət nədən gedir? Baxın, biz buradakı birinci sualdan ilə gəlin başlayaq. Deyir, ən çox əmək haqqı fondu olan departament. Burada bir neçə departament var və biz bu departamenti, bu sualı tapmaq üçün bu departamentlərin içərisindən kifayət qədər vaxt itirəcəkdir. Çünki məlumatlar çoxdur. Amma mən pivot table vasitəsilə böyük məlumatlarım üzərindən qısa müddət ərzində bir məlumat əldə edirəm. Pivot table-ın gücü budur. Sualdır. Deyir ki, pivotlarınızı əlsəyə gətirərkən şərti formatlamalardan və qrafiklərdən istifadə edə bilərik. Bəli, gələcək dərslərimizə keçəcəyik. Pivot table-ın pivot chart deyilən bir hissəsi olacaq. Sonra ümumi pivot table-larımızın datalarına, belə deyək, condition informatiklərini tətbiq edirik ki, o da mənim məlumatlarımın dəyişməsindən asılı olaraq mənə vizuallaşdırılmış bir məlumat verəcək. Vizuallaşdırılmış, yəni belə deyək, Türk dilində buna görselləşdirilmiş deyilir. Yəni, mən ilkin olaraq məlumata baxıb, qrafiklərdən vəziyyətin nə yerdə olduğunu belə deyim, bilə bilərəm. İkinci məsələ sürətlidir. Üçüncü məsələ sürətlidir. Həqiqətən də sürətlidir. Bəlkü məlumatlardan da gördüyümüz kimi, mən hətta burada baxın, bizim neçə sətirlik datamız var, 690 sətirlik datamızı 1 saniyə, 2 saniyə ərzində sadəcə sürüşdürüb müəyyən bölmələrə atmaqla sürətli şəkildə lazım olan məlumatlarımı əldə eləmiş oldum. Dəqiqdir, yəni insan səhvini minimuma endirmək üçün hesablamaları avtomatlaşdırır, bəli. Burada nə nəzərə tutulur dəqiqlik deyəndə? Baxın, standartda mən hər hansı departament üçün tamif yazıb, sonra qaldığı hissələrini taparamsa, ola bilər ki, burada insan faktoru olduğuna görə, referensdə olsun, ya hər hansısa dəyərin ötürülməsinə bir səhv ilə nəticələnə bilər. Çünki o vaxtı insan, burada insan faktoru var. Amma pivotda elə deyil, pivotda sadəcə mən başlıqları hər hansı bir hissədən, daha doğrusu fayldan sürüşdürüb digər faylda atmaqla rahat şəkildə insan səhvini minimuma endirməklə dəqiq məlumatlar əldə edə bilərəm. Pivotun sonuncu əsas üstünlüyü dəyişkəndir. Cədvəldəki məlumatları manipulyasiya edərək saniyədə dinamik görüntü yaradır. Dinamik görüntü nə idi? Biz dedik ki, misal üçün, hər hansı bir bayaqçı məlumatda necə elədik? Hər hansı bir məlumat bazası yaratdıq. Və məlumat bazasından can yaradaq. Baxın, bir pivot yaradıram. Aha. Misal üçün, vəzifəni bu hissəyə mən sürüşdürdüyüm halda bu hissələrə hələ fikir vermirəm, çünki bu ilkin məlumatlardır pivot haqqında. Burada gördüyümüz hər bir məsələyə, hətta analyze və design menüsünün hər bir məsələsinə ayrı ayrıqda baxacaq. Demək, bizim əsas məsələmiz dəyişkənliyi göstərməkdir. Yəni mən rahat şəkildə vəzifələri və vəzifəni bu hissəyə atıb ümumi vəzifələrdən nə qədər olduğunu tapdığım halda sadəcə bunu bu hissədən çıxardıb, maaşı atacağım halda sürətli şəkildə mənə göstərir ki, hər vəzifələr üzrə əmək haqqılarım ümumi cəmi nə qədərdir. Yəni, dəyişkənlik deyəndə bu nəzərə tutulur. Qısa müddət ərzində mənə lazım olan məlumatları dəyişdiyim halda dəyişilmiş formada mənə təqdim edir. Bunlar mənim pivot table-ımın üstünlükləri idi.